Hər vaxtınız xeyir yoldaşlar, hər birinizi salamlayıram. Kater məsələnə aid kanalımızda video izahı yerləşdirmişdik. İndi isə Kater məsələnə aid test nümunə izahlarına baxacağıq. Qeyd edim ki, bu suallar İsvendiyar Ələzovun kitabındandır. 39-dan sona qədər, yəni 45-ə kimi olan suallardır. Bir də rəy bölməsində bizim Telegram səhifəmiz olacaq. Həmin Telegram səhifəsində həm riyaziyyat Azərbaycan dili və quruquna aid testlərdən pulsuz yararlana bilərsiniz. Başlayaq 39-cu sualla. 39-da bizə deyir ki, sürəti 20 km/saat olan katerin çayın axını ilə 4 saatda getdiyi yol, çayın axının əksinə 5 saatda getdiyi yoldan 7 km çoxdur. Çayın sürətini tap. Katerin sürətini bizə nə qədər qeyd edilib? Katerin sürəti 20. Çayın sürətini bilmirik. Bizdən də çayın sürətini soruşur. X ilə ifadə eləyirik. Axınla deyəndə biz nəyin idi? Axınla olanda katerin sürətinin üzərinə çayın sürətini gəlir. Bu axınlaydı. axınla idi. Axın mı? Axına xisinə deyəndə nə edirdik? Katerin sürətinə çıxırdıq, çayın sürəti. Bu əksidir. Yəni axının əksi. İndi biz nə edirdik? Axınla dediyinə görə katerin sürətini üzərinə, gəyirəm çayın sürətini vururdum zamanı gedilən yolu tapırdım. Həmin bu gedilən yol axın əksinə deyəndə yəni 20 - çayın sürəti x vursun 5. Bundan 7 kilometr çoxdur. Çoxdur, sonra da mən bu 7 kilometri çıxıram və çıxandan sonra bunlar bir-birinə bərabər olur. Əni 7 kilometr çoxudur. Həmin o çoxu çıxdıq və yerdə qalanlar nə olacaq? Bir-birinə bərabər. Onda tənliyi həll edim. 4-ü vururam 20 eləyirsə 80. Üstənsə 4x-a vuran deyir 4x - 7 = 5-i 20-yə vuran deyir 100. 5x-a vuran deyir 5x. X-ları bir tərəfə gətirirəm, ədədləri bir tərəfə. Onda tənliyim olur 4x + 5x çünki mənfi idi, bərabərin sonrakı tərəfə nisbət oldu, bərabərdir. 100 - 80 üstə gələnsin, mənfidir, bərabərin sağına çıxdı, müsbət olur. Üstə nəsin 7. 4x da 5x gəlir. 9x bərabərdir. 100-dən 80-i çıxanda 20, üstə 7 gəldiyində 20 7-yə. 27-ni bölürəm 9-a x bərabər olur 3. X bizdə nə idi? Çayın sürəti. Bizdən də nəyi soruşurdu? Çayın sürətini tapın. Çayın sürəti olur 3 kilometr bölünsün saat. Ana yani B variant. Keçək növbəti suala. 40-cı sualda. 40-cı sualda isə bizə deyir ki, sürəti 2 kilometr bölünsə saat olan çay boyunca yerləşmiş iki məntəqə arasındakı məsafəni turist axın istiqamətində əvvəl 5 saat sal ilə, sonra 2 saat katerlə gedibdir. Geriyə sürəti katerin sürətindən 1 kilometr bölünsə saat çox olan teploxla qayıtdı. Bütün yol 11 saat vaxt sərf eləyib. İki məntəqə arasındakı məsafəni soruşdur. Deməli bizdə çayın sürətini verib nə qədər? Çayın sürəti 2. Əgər salla deyirsə, bunu da qeyd edəliyik çay sürəti bərabər deyilə salın sürətinə. Sal nədir? Yəni belə bir loru deyə deyək, taxta parçası. Yəni sürəti yoxdur. Onu biz çayın üzərinə qoyuruq. Çayın sürəti nə qədərsə, salın sürəti də o qədər olacaq. Çayın sürəti oldu 2. Katerin sürətini bilmədiyimə görə, katerin sürətini qeydirəm x. Teproxdun sürəti burada qeydirir, e, katerin sürətindən 1 kilometr/saat çox axı? Onda teproxdun da sürəti olacaq. Həmin bu katerin sürətindən 1 kilometr çox. Yəni x += 1 Bu sürətləri qeyd elədik. İndi deyir ki, 5 saat sal ilə. Sal nədir? Sal ilə çayın sürətidir. 5 saat sal ilə, onda 5-i vuracam nə? Çayın sürətini 2-yə. Sonra üstə gəlsin hələ bu gedərkəndi. 2 saat katerlə. Katerləndiyəndə biz artıq bu axın istiqamətə gedəndə nə elənirdi? Katerin sürəti üstə gəlsin çayın sürəti olururdu. Katerin sürəti x olduğuna görə, onda x üstə gəlsin çayın sürətini biz nə qədər verib? 2. x üstə gəlsin 2 və 2 saatda yolda olub vururam 2-yə. Bu gedən yolu old. Demə yerdə qalan yol da ə, həmin bu yola bərabər olmadı. Bərabərliyi xəttəsin qoyuram. Cəmi nə qədər vaxt sərf etmişdi? Cəmi 11 saat vaxt sərf etmişdi. 2 saat 1, 5 saatla 1 getdi. Neçə saat oldu? 7 saatdı gedəndə sərf etdi. Qaydanda neçə saatı sərf eləyəcək? 11 saatdan ümmi çıxıram 7 saatdan. Bildim ki, qaydandadır 4 saat vaxt sərf eləyəcək. Qaydanda nə olacaq? Qaydanda biz də artıq katerin sürətindən və ya da teploqodla qayıdırsa teploqodun sürətindən çayın sürətini çıxırıq. Qaydanda isə teploqodla qayıtdığına görə sürəti nə qədərdir? x+1. Bundan çıxacaq artıq nəyi? çayın sürətini, çünki artıq çay buna mane olur. Çıxıram 2-ni və neçə saat yolda olub? Tapdım çırtıq 11 saatın 7 saatını gedəndə sərf eliyibsə, yerdə qalan 4 saatını isə qaydanda sərf eləyib. Vətənlərimə hədəyir. Beşi çevirəndə bu eləyir 10 üstənəsin. 2ni vıranda x eləyir 2x üstənəsin. 2ni 2yə vıranda 4. Bərabərdir. x + 1 - 2 bu eləyir x - 1. 4ü vırıram x - 1-ə. 4x də vıranda eləyir 4x. 4ü 1-ə vıranda eləyir 4. X-ları bir tərəfə gətirəm, ədədləri bir tərəfə. 10 üstə 4 gələndə bu eləyir 10 4. Mənfi 4ü bərabərin sonuna çıxırsa müsbət olur. Üstənəsin 4 bərabərdir. 4x-dan plus içini bərabərin sağ tərəfinə minus olur. Çıxırsın -2 14-sə 4 gələndə eləyir 18 bərabərdir. 4x-da 2x çıxanda 2x. Onda x bərabərdir 18-i bölürəm 2-yə. x-i tapıram 9. x nə idi bizdə? k tanə sürət. Onda k tanə sürəti 9 olur. t klotun sürəti isə 9-da 1. 10. Bizə nəyi soruşur? İki məntəqə arasında məsafəni tap. İkinci məntəqə arasındakı məsafə nə qədərdir? 10 üstə gəlsin 2x+4 və yax da 4x-sın 4 its bir fərqi yoxdur. Yəni bərabərin solunda da hesablayabilirəm, sağında da. Yoxlayaq. E, birincisində 10 üstə gəlsin 2 vursun 9 üstə gəlsin 4. 2 9-un eliyir 18, üstünə 10 gələndə eliyir 28, üstünə 4 gələndə eliyir 32. Deməli, 2 məntəqə arasındakı məsafə 32 kilometrdir. Və ya da digərində yoxlayaq. 4 vursun 9-a, çıxsın 4-də. Yəni bu bərabərin sağında olan tənlikdir. 4*9-u eləyir 36. 36-dan 4-ü çıxanda yenə qalır 32. Biz bir-birinə niyə bərabər elədik? Çünki gedilən yol qaydılan yola bərabər. Yəni məsəl üçün deyirəm, mən məktəbə gedirəm, məktəbdən evdən getdim mən məktəbə, məktəbdən də evə qayıtdım. Deməli getdiyim məsafə də qaytdığım məsafəyə bərabərdir. Ona görə biz bərabərlik qoyub tənliyi həll edirik. Cavabımız oldu 32. Keçək növbəti suala. 41-ci sualla davam edirik. 41-ci sualda deyir: Sürəti 11 kilometr bölünsə saat olan kater, iki körpü arasında məsafəni axınla 5 saatda, axın əksin 6 saatda gedir. İki körpü arasında məsafə neçə kilometrdir? Biz də qeyd edirik, katerin sürəti nə qədərdi? Katerin sürəti qeyd edirəm 11-dir. Çayın sürətini bizə verilməyib, xeyr. Çayın sürətini də qeyd edirik bura x-dir. Axınla deyəndə biz nə edirdik? Sürəti topluyurdu. Yəni 11 üstə gəlsin x. Neçə saat yolda olub? 5 saat vururam 5-ə və gedilən yolu tapıram. Axın əksinə isə, axın əksinə deyəndə nə edirdik? K-nin sürətindən, yəni 11-dən çıxıram çayın sürət. Olur axın əksinə. Neçə saatda qayıtdım? 6 saatda vururam 6-ya. Gedilən yol, qayıdılan yol bərabər olduğuna görə və bunun arasında bərabər işarəsi qoyuram. 5-i 11-ə vura bilər 55. Üstə yazsın 5x-ə vura bilər 5x. Bərabərdir. 6-nı 11-ə vura bilər 66 - 6nı x-ə vura bilər 6x. X-ı bir tərəfə gətirirəm, ədədləri bir tərəfə. Onda olacaq 5x - 6x-dır. Bərabərin son nəticəsi müsbət olur. Üstəninəsin 6x = 66. Müsbət 55-dir. Bərabərin son açdığı nədir? Mənfi olur. Çıxısı 55. 5x + 6x yəni 11x bərabər olur. 66-nın 55-in çıxanda qalır 11. X-də bərabərdir 11-i 11-ə bölürəm, düşür 1. X = 1-dir. Yəni çayın sürəti nə qədərmiş? 1. Bizdən soruşur ki, iki körpü arasında məsafə neçə kilometrdir? bərabərini istəyir. Solunda istəy bərabərinin sağında hesablayaq, heç bir fərqi yoxdur. Biz tənliyimizi düzəldəcəyik. Yoxlayaq. Onda olacaq 55 üstə gəlsin 5 vırasın 1-ə. 5 1-in 5 55 üstə gəlsə 5 gəldiyir 60. Və ya da 66 - 6 vırasın 1-ə. 6 1-in eliyir 6. 66-dan da 6-sını çıxanda qalır 60. İki körpü arasındakı məsafə neçə kilometr oldu? 60. 41-ci sualda cavabımız oldu. A variantı. Keçək növbəti suala. 42-ci sualla davam edirik. 42-ci sualda isə bizə deyir. İki körpü arasında məsafə iki körpü arasındakı 48 kilometr məsafəni turist çayın axını ilə motorlu qayıqda səyahət edir. Yolun 3/2-sini getdikdən sonra o motoru söndürür və qalan yolu bu şəkildə davam edir. Qayığın öz sürəti 12 km/saat, çayın axma sürəti 4 km/saat olarsa, səyahət neçə saat davam edir? Onda qeyd edirik bura. Katerin sürəti, yəni qayığı və ya da katerə fərq yoxdur, artıq sürət verim. Sürəti nə qədərdir? 12. Çayın sürətinə nə qədərdir? 4. Ümumi məsafəni bizə nə qədər verib? 48. 48-in 3/2-sin axın ilə, yəni motoru qayığ ilə yola düşübdi. 48-in onda 3/2-sinə qədərdir. Qururam 3/2-si. 3 ilə 48 ixtisar gedir, qalır 16. 16-nı 2-yə vura biləndə bu deyir 32. Həmin bu 32 kilometri gedibdi e, motorlu qayığın. Onda motorlu qayığınla deyəndə artıq nə demir? Axınla getdiyinə görə sürətlər toplanır. Yəni 32-ni artıq böləcəm sürətlər cəminə. 12 üstə + 4-ə. 12 üstə 4 cəmləndirir 16. 32-ni 6-ya böləndə düşürücük. 2 İki saat burada yoldu. İndi yerdə qalan məsafə nə qədərdi? 32-sini gedibsə, 48-dən çıxıram 32-sini, qalır 16. 16 kilometr məsafəm qalıb. Və deyir ki, artıq motoru belə deyə söndürdü. Artıq motoru söndürübsə, dayandırıbsa, artıq bu biz belə deyə bunu sağ kimi fikirləşə bilərik. Artıq bu sayın sürəti ilə gedəcək. Sayın sürəti nə qədərdir bizə? 4. 16-nı mən ümumi məsafəni bölsəm sürətə, zamanı taparam. 16-nı da 4-ə bölürəm, düşür necə? 4. 4 saatda burada vaxt sərf eləyəcək. Səyahət neçə saat davam etdi? 2 saat 1 davam etdi, 4 saat da 1. Cəmi neçə saat davam etdi? 2-sizə də gəlirəm 4-ü, cavab eləyir 6. Yəni səyahət 6 saat davam elib. 42-ci sualda cavabımız oldu C variantı. Keçək növbəti suala. 43-cü sualdan davam edək. Çay boyunca iki körpü arasında məsafə 60 kilometrdir qeyd edək, iki körpü arasında məsafə 60 km yazırıq. Sonra isə bizə deyir. Kater bu məsafəni axınla 2 saata, sal ilə 12 saata gedir. Kater iki körpü arasında məsafəni neçə saatda gedib qaydar? Artıq gedib qayıtmağın bizə soruşur. E, neçə saatda gedib qaydar? Məsafəni bizə nə qədər verib? 60. Kater bu məsafə axın ilə, axınla deyəndə nə nədirəm? Katerin sürəti üstə yəngsin, çayın sürəti Axınla girib neçə saatdan 2 saata vururam 2-yə, bərabərdir neçə? 60. Yəni mən K-nin sürətinin üstünə çayın sürətini gəlib, zamana vuranda gedilən yolu tapıram. Onda K-nin sürəti üstə gəlsin çayın sürəti bərabər olacaq. 60-ı 2-yə böləcəm, nə isə düşəcək. 30. Bildimci sürətləri cəmi 30dur. Sonra deyir ki, sal ilə 12 saata gedir. Onda sal sal 12 saata gedirsə, mən gedilən məsafəni, yəni S-i, yolu ölürəm, zamana sürəti tapıram. 60-ı bölürəm 12-yə düşür 5. Deməli, e, salın və ya da çayın sürəti fərqi yoxdur. Nə qədərmiş? 5 km/saatdır. Biz də tapmışdıq katerin sürətini üstünə çayın sürətindən gəldəndə 30 deyir il axı. Onda kater üstə gəlsin. Çayın sürətinin üzərinə 5 yazıram, yəni çayın sürətinin yerinə. 5 = 30. -dan. Onda katerin sürəti bərabərdir 30-dan 5-i çıxacam, 25. Katerin sürətini tapdım 25 tam sürətini isə tapdım 5. Mənə isə deyir ki, kater iki körpü arasında məsafəni neçə saatda gedib həm də qaydır. Gedəndə nə olur? Sürətlər toplanır. Onsuz axın ilə bizə deyib ki, 2 saatda bu məsafəni axınla bizə verib 2 saat. Biz nəyi tapmalıyıq? Axın əksinə nə qədər zaman sərf elətdiyini tapmalıyıq. Onda nə edəcək? Onsuz özü bizə vermişdir, yəni axınla birinci qeydilmişdir, 2 saat gedir. Axın əksinə neçə saatda gedir, onu tapıram. Axın əksinə gedəndə nə edirəm? Ümumi məsafəni, yəni S-i bölürəm sürətlər fərqinə, yəni kater çıxılsın çay. Çünki artıq bu e, belə deyək, əksinə qaydırı axı. Çay buna mane olur. Mane olursa deyib mən katerin sürətindən çayın sürətini çıxıram. Yol nə qədərdi? 60 qaydandır axı, həmin yoldu yəni. 60-ı böləcəm. Katerin sürəti 25 - 5-i. Çayın sürətini çıxacağam. 60-ı onda böləcəm. 25-dən 5 çıxanda qalır 20. Bu da düşəcək 3. 3 saatda qayıtmağına zaman sərf eləyəcək. Biz də onsuz məsələnin özündə vermişdik ki, gedəndə, yəni axınla gedəndə 2 saat zaman sərf eləyir. Qayıtmağın da biz tapdıq ki, 3 saat zaman sərf eləyəcək. Cəmi gedib qayıdar. Artıq bizə sual verir ki, gedib qayıdar. Gedib qayıtmağına nə qədər zaman sərf eləyəciz? Zamanları toplayacağıq. 2 üstə gəlsin 3 bərabərdir 5. Deməli, gedib qayıtmağına ümumi 5 saat zaman sərf eləyəcək. 40-cı sualda cavabımız olacaq A variantı. Keçək növbəti suala. 44-cü sualla davam edirik. 44-də bizə deyir. A körpüsündən sal 2 saat sonra 10 ardınca göldə sürəti 20 kilometr/saat olan kater yola düşdü. Çayın sürəti 5 kilometr/saat olarsa, sal yola düşəndən neçə saat sonra kater ona çatar? Bu məsafəni məsələdə, məsələdə nəyin edirik? Deməli bizdə çayın sürəti nə qədər verilib, qeyd edilib. Çayın sürəti olur 5. Deyir ki, göldə sürəti, katerin burda yazıram. Göldə sürəti 20 kilometr/saat olan. Göldə sürəti gölün artıq öz bir sürəti yoxdur axı. Göldə sürəti elə katerin öz sürətidir. Yəni burada yazaq göldə dəyiləndə bərabərdir elə katerin öz sürətinə. Kater yazaq. Katerin göldə sürəti ilə sürətidir. Katerin öz sürətinə qədər də 20. Bizə nə deyir? Aşörpüsünə 2 saat, 2 saat sonra 10 ardınca göldə sürəti 20 kilometr böz saatının kateri yolluş. 2 saat gedibsə, sürəti də 5-dirsə, sal gedib 2 saatda nə qədər yollaydı? 2-ni vuracağam 5-ə, bu da bərabər olacaq 10. 10 kilometr sal gedib. İndi bu 10 kilometr gedəndən sonra, yəni burada bir qeyd eləyək, məsələn sal artıq burdadır. Buraya yazaq sal. Kater isə burdadır. Kater. Bu 10 kilometr artıq arasında məsafə yaranır. Onda sürəti 20-dir, bunun sürəti isə 5. Çünki salın sürəti çayın sürətidir. Deyir ki, yola düşəndə neçə saat sonra kater ona çatar? Kater də artıq onun istiqamətində gedir axı. Kater də onun istiqamətində gedirsə, onda artıq gedənkən katerin sürəti nə qəd olacaq? Katerin sürəti üstəyə gəlsə çayın sürəti. Əgər artıq çünki kater artıq çayın e, belə deyək, çay istiqamətində gedir. Sağ gedir, buda onun arxasınca gedirsə, katerin özünə də çay kömək eləyəcək. Artıq ona belə deyək də axırına daha da sürət verdiyinə görə köməlir. Onda ümumiyyə gedərkən sürətinə nə qəd olacaq? 20 katerinə sürəti 5 ilə sağ. 20 üstə 5 gəlirəm, buda deyir 25. Gedəndə sürəti bunun arxasına düşəndə sürəti olacaq 25. Neçə saat sonra çatır? Biz sürət məsələsində qeyd etmişdik ki, eyni istiqamətdə. Eyni istiqamətdə mən S-i, yəni aradakı məsafəni, yəni bura SA yazaq, aradakı məsafəni bölsəm sürətlər fərqinə, yəni V1 - V2-yə bərabərdir T zamanı tapıram. Aradakı məsafə nə qədərdir? 10. Onda onu böləcəm. Onu böləcəm nə? Sürətlər fərqinə. Sürətlər fərqi nə qədərdir? Artıq e, kater salan arxası da düşünəcəyəm. Artıq 20 yox, 25. Çünki çay da buna kömək eləyəcək. 25 çıxılsın sürətlər fərqi. Salın sürətinə qədərdir 5. 25 - 5. Onda o olacaq 10 bölünsün 20-yə. Bu da bərabərdir 1/2. E, 1/2 nə i̇şte saat? İşdə 1 saatı da dəqiqə çevirəndə neçə vuracağam? Vuracağam 60-a. Çünki 1 saatın 60 dəqiqədir. 60-ın 2-ni ixtisar edəcəyik, qalacaq 30 dəqiqə. 30 dəqiqə. Yəni kater yola düşəndən 30 dəqiqə sonra salatadır. Ama Amma bizə deyir ki, sal yola düşenden neçə saat sonra kater ona çatar? Yani kater yola düşəndən sonra yox. Yəni sonra diqqət etmək lazımdır. Sizdən salın yola düşdüyündən sonra soruşur, yoxsa katerin. Bizdə də sal yola düşəndən. Burada da qeyd eləmişdi, sal yola düşəndən 2 saat sonra kater onun dalıca düşüb. Sal demeli əlavə 2 saat özü yolda ol. 30 dəqiqə e, kater onun dalıca düşəndə ə o da davam eləyəcək 30 dəqiqə oradan 2 saat də əvvəldən yolda olmuşdu 2 saat da buradan. Onda nə qədər eləyəcək 2 saat 30 dəqiqə. Yəni sal yola düşəndən 2 saat 30 dəqiqə sonra kater sala çatacaq. Keçək növbəti suala. 45-ci sualla davam eləyirik. 45-də qeyd edirik. Kater 3 saat axın ilə 5 saat axına qarşı üzərək cəmi 154 kilometr yol getdi. Cəminə qədər gedib 154. Bunu qeyd elədik. Yazıb katerin axın ilə getdiyi yol axına qarşı getdiyi yoldan 16 kilometr az idi. Çayın axma sürətini tapım. Deməli nəyindir? Ümmi axınla yazdıran bura axınla sonra axın əksi. Bizə deyir ki, katerin axınla getdiyi yol axına qarşı getdiyi yoldan 16 kilometr azdır axın əksi, yəni axının əksinə nə qədər gedib, qeyd edirəm x. Birinci hələ axınla nə qədər gedib, axın əksinə nə qədər gedib, həmin yolu tapım. Axın əksinə x-sı getdi. Axınla ə, getdiyi yol, axına qarşı getdiyi yoldan 16 kilometr azdır axı. Onda axınla nə qədər olacaq? x - 16. Cəmi nə qədər yol getmişdik? 150 4 kilometr. Onda bunların cəmi həm axınla, həm də axın əksinə getdiyi yolların cəmi bərabərdir 154. -də. Hələ 3 saatdır, 5 saatdır biz bunu ümünə qədər yol gedib onu tapandan sonra həll edəcəyik. Onda bunların cəmi x - 16 + n x = 154. x üstə x gəldikdə 2x = -16-nin bərabərən sağıçı ilə müsbət olur. 154 üstə 16 gəlirəm, bunu da edəcək 170 onda x = 170-i böləcəyəm 2-yə. 17-ni 2-yə böləndə düşəcək 8 dəfə. Bu da düşəcək 5. Yoxlayıq 25-in 100-ü 286, o da 117. 85. Deməli, axın əksinə nə qədər yol gedibdi? Bura qeyd edirik, artıq bunu silək. Axın əksinə gedəcək 85. Ax ə, axınla da bundan 85, 16 kilometr az axır. 85 - 16 15-in 6-sını çıxacam qalacaq 9, 7-dən 1-i çıxanda alacaq 6. 69 də də axınla gedib. İndi bizə nə deyirdi? Kater 3 saat axınla. Onda olacaq axınla kateri axınla deyəndə katerin sürəti üstəgənsin çayın sürəti vurulsun 3 saata bərabərdir nə qədər yol gedib? 69. Onda yazacam katerin sürəti üstəgənsin çayın sürəti nəyə 3-ə vuranda 69 eləyir? 69-u bölürəm 3-ə düşür 23. Deməli katerin çayla sürətləri cəmi 23-dür. Sonra deyir 5 saat axına qarşı. Axına qarşı nə qədər yol gedib? 85. Axına qarşı deyəndə katerin sürəti çıxılsın çayın sürəti vurulsun 5-ə bərabərdir 85. Onda olacaq katerin sürəti çıxı çayın sürəti bərabər 85-i böləcəm 5-ə. 1 dəfə 7. 17. Sürətlər cəmi 23, sürətlər fərqi isə kater çıxı çay bərabərdir 17. İsti bunu sistem tənliyindən həll edib də görə bilərsiz. Bizdən çay axma sürətini soruşur. Və ya hətsiz mahiyyəti eyni mahiyyət olan, yəni eyni mahiyyətdən əmələ gələn biz demişdik ki, həm axınla, həm daxın əksinə sürət verirsə, K katerin sürətini tapmaq üçün bura qeyd edirəm, K katerin sürətini tapmaq üçün sürətlər cəmi, sürətlər cəmi sürətlər cəmini bölürdük 2-yə. Yəni katetin sürətini burada soruşus idi. 23 üstə gələcəydim 17-ni. Böləcəydim 2-yə. Yəni bu onsuz sistem tənliyinin əməliyyat tərəf-tərəfə toplayanda çaylar islah olur. Burada göstərək. 2 katetə bərabər olur sürətlər cənnə bölürük ki. Yəni eyni mahiyyət. 23 üstə 17 gəlir 40. 40-ı bölürəm 2-yə, düşür 20. Yəni katetin sürətini soruşus idi. 20 olacaq. Bizdən amma çayın sürətini soruşur. Çayın sürətində isə sürətlər fərqi. Sürətlər fərqi bölünsün 2-yə. Yəni burada da tərəf-tərəfə çıxsam bu səfer k tərəfə gedəcək. Çaydan mənfi çaya çıxanda e, o artıq müsbətə dönəcək. Toplayacaq 2 c-yə bərabər olacaq 23 - 17. -di. Bu qaydadır. Burada da onda elə girim 3-dən çıxacam 17-sini, böləcəm 2-yə. 23-dən 17-sini çıxanda qalacaq burada 6, 6-nı da böləcəm 2-yə, bərabər olacaq 3. Bizdən də çayın sürətini soruşurdu. Çayın sürəti nə qədər olacaq? 3 km/saat. 45-ci sualda cavabımız olacaq. E variantı. Video izahlarımız bu qədər. Umarım ki bir faydası oldu. Növbəti video izahlarda görüşənədək. Təkrar hər birinizdən uğurlar olsun.